rüşvət və korrupsiya ittihamı ilə Dövlət Təhlükəsizlik Xidməti tərəfindən həbs edilən Axtava rayon icra hakimiyyətinin sabiq başçısı Nizaməddin Quliyevin Nəriman rayon məhkəməsinin hakimi işləyən oğlu Ramin Quliyevin də vəziyyəti ürəkaçan deyil. Big Az xəbər verir ki, bu barədə Nərimanov rayon məhkəməsindən Günün Səsi orqa bildirilib. Məlumata görə Ramin Quliyevin hakim kimi icraatında olan kişilər əlindən alınıb. Bildirilir ki, Ramin Quliyevin kişilərini də məhkəmənin digər hakimləri arasında bölüşdürüblər. Gənc hakim məhkəməyə gəlsə də, faktiki olaraq fəaliyyətsiz qalıb.